Salam əziz investorlar. Layihə sizinlə əlaqə saxlayır Guru Markets. Şirkət haqqında ümumi məlumatla başlayaq. Lazım gələrsə fasilə verə bilərsiniz. Sözügedən şirkətin bütün göstəricilərinə daha yaxından baxa bilərsiniz. Biz korporasiyanın cari fundamental göstəricilərini təhlil edəcəyik. The Home Depot Inc. Ticker HD. Baxış 21 may 2025-ci il tarifinə olan məlumatlara əsaslanır. Təsnifata görə Guru Markets Korporasiya Home Depot Inc. alt kateqoriyaya aiddir. Retail Stroy təhlildə 10 şirkət iştirak edir. Bu az-çox təmsilçidir. Tədqiq olunan şirkət üçün ümumi nəticə 10 baldan -0,5. Alt kateqoriya üzrə orta nəticə 0,7 bal. Geniş şəkildə baxsanız, bütövlükdə bütün fond bazarı çərçivəsində. Bütövlükdə birja üzrə orta balın 1,9 bal olduğunu görmək olar. Şirkətin -0,5 bal reytinginə qarşı The Home Depot Inc. Şirkətin səhmlərinin qiymətinin dinamikasının müqayisəsi Home Depot Inc. və alt kateqoriyalı paylaşımlar. 12 ay sonra hissələri görəcəyik. Home Depot Inc. 10%lik dinamika nümayiş etdirdi. 6,4% alt kateqoriyası üzrə qiymət dinamikasına qarşı. Təşkilatın bazar kapitallaşması Home Depot Inc. 374,72 milyard dollar dəyərində qiymətləndirilib. Və alt kateqoriyanın bazar kapitallaşması 522 milyard dollardır. Home Depot Inc. 71,848% pay təşkil edir və alt kateqoriyanın əsas lideridir. Şirkətin balans dəyəri 6,56 milyard dollar olaraq qiymətləndirilir. Və alt kateqoriyanın balans kapitallaşması 12 milyard dollardır. The Home Depot Inc. payı 55,89% təşkil edir. Bazar və balans kapitallaşmasının paylarını müqayisə edərək aşağıdakıları görürük. İşğal olunmuş pay Home Depot Inc. alt kateqoriyada bazar kapitallaşması qiymətləndirildikdə 71,848% təşkil edir. Balans dəyəri 55,89% təşkil edir. Bu, bazar kapitallaşma payından 22% azdır. Alt kateqoriyada şirkətin bazar payının və balans dəyərinin qiymətləndirilməsi pis, -1 bal. Tədqiq olunan şirkətin 50,499 milyard dollar maliyyə öhdəlikləri var. Borcun balans dəyərinə nisbəti öz kapitalının %769,8-dir. Şirkətin maliyyə öhdəlikləri səviyyəsinin qiymətləndirilməsi çox pis, -2 bal. Şirkətin bazar dəyərinin mənfəətə nisbəti 25,6-dır. Alt kateqoriya üzrə orta göstərici 23,4 təşkil edir ki, bu da alt kateqoriyadan 9% yüksəkdir. Alt kateqoriyadakı təşkilatlarla müqayisədə bazar qiymətinin mənfəət nisbətinin qiymətləndirilməsi keçərli 0 bal. Son 12 ayda mənfəət 14,637 milyon dollar olub. Növbəti 12 ay üçün proqnozlaşdırılan mənfəət ilkin 16,181-dir. Ki, bu da indikindən 10,5% çoxdur. Alt kateqoriyadakı şirkətlərlə müqayisədə gözlənilən gələcək mənfəət göstəricilərinin qiymətləndirilməsi yaxşı 0,5 bal. Şirkətin qiymətinin gəlirə nisbəti 2,3-dür. Alt kateqoriya üzrə orta qiymət 2-dir ki, bu da alt kateqoriyadan 15% yüksəkdir. Alt kateqoriyadakı şirkətlərin göstəriciləri ilə müqayisədə şirkətin birja dəyərinin gəlirə nisbətinin qiymətləndirilməsi keçərli 0 bal. Son 12 ayda gəlir 162,930 milyon dollar olub. Növbəti 12 ay üçün gələcək gəlirin 178,48 milyard dollar olacağı gözlənilir.
Bu, indiki vaxtdan 10% çoxdur. Alt kateqoriyadakı şirkətlərin göstəriciləri ilə müqayisədə gözlənilən gələcək gəlir göstəricilərinin qiymətləndirilməsi yaxşı 0,5 bal. Marjinallıq 9%dir. Alt kateqoriyada orta hesabla 8,6%dir. Alt kateqoriya üzrə orta göstərici ilə şirkətin göstəriciləri arasında fərq 0,4% təşkil edir. Alt kateqoriyadakı şirkətlərin göstəriciləri ilə müqayisədə satış marjasının qiymətləndirilməsi yaxşı 0,5 bal. Alt kateqoriyada işçilərin sayına görə şirkətin payı 61,17% təşkil edir. Bu, bazar kapitallaşma payından 17% azdır. Şirkətin bir işçisinə düşən kapitalın məbləği $797.000 bərabərdir. Və alt kateqoriya üçün $679.000. Alt kateqoriya üzrə orta göstərici ilə şirkətin göstəriciləri arasında fərq 17,4% təşkil edir. Alt kateqoriyadakı şirkətlərin göstəriciləri ilə müqayisədə bir işçiyə düşən şirkətin bazar kapitalının qiymətləndirilməsi keçərli 0 bal. Şirkətin bir işçiyə düşən mənfəəti $31,100. Alt kateqoriya orta 29,000 və alt kateqoriya üzrə orta göstərici ilə şirkətin fəaliyyəti arasındakı fərq 7%dir. Alt kateqoriyadakı göstəricilərlə müqayisədə bir işçiyə düşən mənfəətin qiymətləndirilməsi yaxşı 0,5 bal. Təşkilatın bir işçisinə düşən gəlirin həcmi $347.000. Alt kateqoriya $338.000. Alt kateqoriya üzrə orta göstərici ilə şirkətin göstəriciləri arasında fərq 3%dir. Alt kateqoriya ilə müqayisədə bir işçiyə düşən satış balı yaxşı 0,5 bal. Qısa səhmlər %1, alt kateqoriya üzrə ortalama %1,3 ilə müqayisədə. Bu, qısa bir sıxılma riskinin göstəricisidir. Texniki göstərici RSI 14 şirkət üçün %60 səviyyəsini göstərir. Home Depot Inc. Alt kateqoriyada isə RSI səviyyəsi 14,59%dir. Şirkətin cari səhmlərinin dəyəri təxminən $377. Şirkətin səhmləri üçün konsensus qiymət təxminən $423. Cari qiymətin dinamikası və konsensus proqnozu təxminən %12-dir. Sifariş cədvəlinə baxaq, o mövcuddur, ona keçid bağlanmış şərhdədir. Sifariş cədvəlində bu mövsüm istinad reyting sistemi tərəfindən qəbul edilən bütün qərarlar var. Guru Markets. Sifariş cədvəlinə giriş tamamilə pulsuz və açıqdır, bağlanmış şərhdə keçid. Şirkətin təhlili əsasında Home Depot Inc. Qiymətləndirmənin məlumat və arayış sistemi Guru Markets qərar qəbul edilib. Sifariş açmayın, çünki bu video baxışdır. Sona qədər izlədiyiniz və informasiya sistemindən istifadə etdiyiniz üçün tamaşaçılara çox sağ olun. Guru Markets.